Ermənistan-Azərbaycan şərti sərhədində ateşkəsi pozaraq təxribata cəhd edən Ermənistan silahlı qüvvələrinin iki hərbiçisi məhv edilib. Unikal xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda yaralıların olduğu da bildirilir. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi fevralın 12-si saat 20:50-də və 23:40-da Ermənistan silahlı qüvvələrinin bölmələrini Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, ordumuzun Tovuz rayonunun Köxənəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutduğu barədə məlumat yayıb.